RTV'nin haber merkezi Füzuli'den öz işini devam ettirir. Haber verdiğimiz kimi Füzuli şehri günüdür. Prezidentin sərəncamıyla bugün 17 oktyabr Füzuli şehri günü kimi təhsil olunub ve her il təntənəli şekilde qeyd olunacak. Elə dövlət başçısı da Füzuli'de oldu bugün. Füzuli sakinleriyle görüşdü. Eyni zamanda hazırda diplomatik korpus nümayəndələri Azərbaycan Respublikası Prezidentinin köməkçisi Hikmət Hacıyevin rəhbərliyi ilə hazırda Füzuli'dədirlər ve onlar konsertdə iştirak etdilər. İndi hal-hazırda kompozisiyaya seyr edirlər. Mənim yanımda isə Prezidentin xüsusi nümayəndəsi var, Emin Hüseynov. Emin müəllim, xoş gördük Füzuli'də. Xoş gəlmişsiniz və mən sizi də təbrik edirəm bu əlamətdar gün münasibəti ilə. Bugün 44 günlük vətən müharibəsi nəticəsində Füzuli şəhərimizin işğaldan azad olunmasının 3 ili tam olur və bugün Füzuli şəhər günü kimi dövlət başçısının sərəncamına əsasən qeyd olunur. Bu çox tarixi günlərdir, tarixi hadisədir. Həm bilirsiniz burada artıq vətəndaşlarımız öz doğma torpağına qayıdıblar. Artıq Füzuli şəhərində 900 nəfərə yaxın adam yaşayır, 258 ailə yaşayır və bunların sayı növbəti aylarda daha da artacaq. Ümumilikdə onu deyə bilərəm ki, bu şəhərin əsas bərpa quruculuq tədbirləri çərçivəsində bir sıra çox önəmli təməl qoymalar baş verdi. Dünən dövlət başçımız Möhtərəm Cənab Prezident bugün özü sakinlərlə də görüşdü. Artıq şəhərdə ikinci və üçüncü yaşayış məhəllələrinin təməli qoyuldu. Bütün bunlar 2026-cı ilə qədər böyük qayıdış birinci dövlət proqramı çərçivəsində atılmış addımlar olaraq davam edəcək və nəzərə tutulur ki, 2026-cı ilə qədər Füzuli rayonunda 22 mindən çox əhali yaşayacaq və hesab edirik ki, bu hədəfə doğru biz irəliləyirik və bəlkə ola bilsin hətta ondan da çox olsun. Ümumilikdə bugün həqiqətən hamımız burada böyük qürur hissi ilə bu günü qeyd edirik və inşallah belə günlərimizin sayı çox olsun və hər il bu günlər daha da böyük təntəraqla, daha böyük demək, əzəmətlə keçiriləcəkdir. Onun üçün də biz əlimizdən gələni edəcəyik. Təşəkkür edirəm, Emin müəllim. Bir daha bayramınız mübarək. Mənim müsahibim Prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov idi. Mən operatorum Eldənizdən bir nüansı istəyirəm göstərsin sizə, xahiş edirəm ondan. Məndən sağda gördüyünüz hissə ermənilərin izidir, erməni vəhşiliyinin izidir. Siz görürsünüz, xarabalığa çeviriblər. Füzulinin demək olar ki, sözün əsl mənasında xarabalığa döndəriblər. Daşı daş üstündə qoymayıblar. Bir salamat ev buraxmayıblar. Mən indi istəyirəm sizə göstərim bizim işimizi. Azərbaycanlıların qayıtdığı yenidən qurmadan sonraki bərpadan sonraki prosesi. Artıq Füzulilər öz doğma yurdlarına qayıdırlar. Füzuli sakinləri artıq öz doğma yurdunda yaşayırlar. Onların bir qismi artıq köçürülüb. 928 nəfər artıq öz doğma yurdundadır. Və onların sayı da Emin müəllimin vurguladığı kimi artacaq. Mən müqayisəni sizə göstərdim artıq. Təbii ki, bu müqayisəni dünya da görür. Azərbaycanlıların və ermənilərin Füzulidəki izi bax budur. Müqayisə bax bundan ibarətdir. Diplomatik korpusun nümayəndələri hələ də kompozisiyanı izləməyə davam edirlər və bu artıq son mərhələdir. Bundan sonra isə qala konsertinin ikinci hissəsi olacaq və daha sonra axşam atəşbaş anlıq olacaq. Realı izləməyə davam edin.